Salam əziz izləyicilər. Bugün təhsil gündəmini izləyirsiniz. Qonağım Azərbaycan Dövlət Pedaqoji Universitetinin Elmi Tədqiqat Mərkəzinin elmi işçisi, Respublikanın əməkdar müəllimi Zülfiyə Vəliyevadır. Xoş gəlmisiniz Zülfiyə xanım. Xoş gördük Nigar xanım. Dəvətimi qəbul etdiyiniz üçün təşəkkür edirəm. İstəyərdim ki, ilk öncə müəllim peşəsinin müqəddəsliyindən danışaq. Təbii. Əlbəttə, mən də çox şadam ki, bugün sizin studiyada biz təhsilimizlə bağlı maraqlı bir söhbətin şahidi olacağıq. Təhsil o qədər önəmlidir ki, bütün cəmiyyətin uğuru təhsildə, təhsilin uğuru isə müəllimdədir. Sözün həqiqi mənasında sualı düz qoyursunuz. Müəllimin müqəddəsliyi. Bir insan elm öyrənib, onu başqasına öyrədirsə, o insanın yeri cənnət deyiblər. Cənnət məkan. Ümumiyyətlə, öyrətmək bir müəllim kimi, nəyə öyrənmək bu qədər maraqlıdır bizim üçün? İnsanın xərq eləyən, ona şuur verən, ona hər şey bəxş eləyən Allah onu hər şey özü istiqamətləndirib öyrədir. Elə bil ki, o peşəmizin də götürsək, ilahidən bizə bəxş olunan xüsusi bir töhfədir desəm, səhv eləmərəm. Cəmiyyətdə müəllimin rolu, ümumiyyətlə təhsildə nə deməkdir? Müəllim anlayışı və onun dəyəri haqqında nələri desək, bu hamına elə bil ki, fikirlərini ifadə etmiş olaraq. Hər bir peşə gözəldir. Amma baxın, cəmiyyətdə, bütün bəşəriyyətdə bu belədir. Bütün cəmiyyət məktəbdə toplaşır, məktəbdən keçir. Bütün insanlar müəllim əməyinin bəhrəsi ilə həyata hazırlanır. Onlar bir vətəndaş kimi, vətənpərvər kimi, yaradıcı bir insan kimi və öz gələcək həyatını davam etdirmək üçün peşə seçir. Bax, bunların hər birində müəllimin rolu var, yeri var. Ona görə bu peşə haqqında mən daha çox danışıram ki, bütün peşələrin önündə duran peşə müəllim peşəsidir. İkinci bir maraqlı peşəmiz də var, bu da həkimdir, tibblə bağlı. Niyə? Biri cəmiyyətin mənəvi qidasını təmin edir, digəri isə sağlamlığını. Və bütün peşələrimiz gözəldir. Hər bir peşənin uğrunda müəllim əməyinin yeri və rolu var. Ona görə həmişə bir məqama diqqət edirəm ki, insan gərək öz peşəsini düzgün seçməyi bacarsın. Təbii ki, bir müəllim kimi fəaliyyətimiz var. Amma bizim ən böyük borcumuz budur ki, bizim Azərbaycan məktəbində yetişən o dühaları, zəkaları, o xüsusi qabiliyyətli insanlarımızın tanınmasında da, tanıdılmasında da bizim xüsusi rolumuz var. Səbəb, çünki biz onların simasında, yeni gənc nəslin formalaşmasında müəyyən uğurlar qazana bilirik. Bugün bir müəllim gündəlik dərs yükündən əlavə hansı problemlərlə qarşılaşır? Siz hansı problemləri müşahidə edirsiniz? Şübhəsiz ki, hər bir bu peşəni seçən insanımızın ilk növbədə onun uğuru, onun peşəkarlığı ilə bağlıdır. Peşəkar kimdir? Peşəkar o seçimi düz aparır. Daima onun üzərində təkmilləşmə aparır. Sənətin sirlərini öyrənir. Onu tətbiq etməyə bacarır. Həm də onu təbliğ edə bilir və özündən sonra varis yetişdirməyə bacarır. Bax, görün, 5 əlamət bu peşəkarın fəaliyyətinin özəyini təşkil edir. Biz necə seçirdik? Vaxtı ilə də müəllim seçimi bizdə belə idi ki, müəllim ixtisası üzrə qəbul olan tələbələrə xüsusi bir önəm verilirdi. Onun həm fiziki görkəmi, bu çox önəm daşıyır. Çünki müəllim göz önündə olan bir simadır. Onun nitqi, onun ünsiyyət bacarığı, onun bütün əməkdaşlıq və digər, həm də bir lider kimi fəaliyyətini önəm daşıyıb həmişə. O, bugün də belədir, sabah da belə olacaq. Ona görə düzgün seçim vacibdir. Amma sonradan bizi narahat eləyən, bax, bugün də böyük problemlərimiz içərisində bu seçimlərin bəlkə də səthi yanaşılması olub. Necə? Biz yazırıq, test imtahanı keçir, uşaq yazır, bir 15 sənət yazır. Ya onda, ya bunda, ya onda. Axı, bu düz olmadı. Peşəmiz şərəfli peşədir, sözün həqiqi mənasında. Mən hətta hər dəfə çıxımda deyirəm ki, baxın, yeganə sənət adamıyıq ki, müəllim kimi də, o ailələrdə dünyaya gələn uşaqların bəzən ailə problemlərinə rastlaşırıq da, görürsən ki, biraz iddialı olan xanım,
Heç bəlkə də öz yoldaşına, böyüklərə o uşağı etibar eləmir. Mənim uşağım deyib. Amma o da uşağın əlindən tutub məktəbə gətirir və onun müəllimə etibar edir. Bilirsiniz, etibar məsələsində mənim çox ciddi fikrim. Etibarı qazanmaq çox çətin. Amma itirmək bir anlıqdır. Demək, müəllim bunu nə ilə qazanıb? Əsl valideyn bilir ki, o əlinə verəcəyi insan onun uşağını həyata hazırlayacaq. Hər cəhətdən müəllim onun yaxşı bir insan kimi, yaxşı bir vətəndaş kimi, yaxşı bir peşə seçimini bacaran bir fərd kimi. Bax, müəllimin rolu buradadır. Vaxtıyla biz çalışan zamanı mən bir zamanlar SSR Təhsil Şurasının üzvü olmuşam, Azərbaycanı təmsil etmişəm və ölkənin ən ali medalını daşıyıcısıyam. Bunu ona görə misal çəkirəm ki, o zaman da biz Azərbaycanda bir neçə təklif verdik. Yugoslaviyanın iş təcrübəsini öyrəndim. Orada çox maraqlı bir peşə gördüm, psixoloqla, məktəb psixoloqları. O təkliflər bizə reallaşdı və bugün şükürlər olsun ki, bizim də Respublikamızda məktəb praktik psixoloq fəaliyyət göstərir. Düzdür, onların müəyyən çətinlikləri və baxımından ayrı deyə bilərəm. Sözümün canım ondadır ki, o zaman bizim çox çətin də olsa, müəllimin dərs yükü 12 saat idi. Yəni, xaricdən gəlmişdilər, bir dəfə məktəbə getdik, o zaman hələ 18 saat idi. Məsələn, bir sinif müəllimi 2 əqdad işləyirdi, həm səhər rəng verdi. Özü biz onu ən yaxşı müəllim kimi görürdük də. Biz təqdim elədik, Polşadan gəlmişik, xadimdən çıxmaq, cavan bir xanım. Deyəndə ki, bu 36 saat dərs deyir, o çox təəccübləndi. Deyir, nə əcəb onun sağlamlığı yerindədir, nə əcəb o da burada qalır. Düzü biz onda biraz belə narahat olduq da bu sualdan. Onda sual verdi ki, bəs sizdə? Deyir, bizdə cəmi müəllim 6 saat dərs deyir. Lakin o 6 saat üçün elə 18 saat hazırlıq görür. Yəni, müəllim adicə qəlbə sinifə yerim keçməyə deyil. Və bunun üçün təbii ki, xaricin təhsil sistemində, mən keçən verilişlərdə babada demişəm, xaricdə birbaşa müəllim hazırlayan bizdəki kimi yoxdur. Məsələn, bizdə pedaqoji universitet var, Respublikamızda sırf müəllim hazırlayan və digər universitetlərimizdə, kolleclərimizdə müəllim hazırlanır. Orada yox. Onlar fənlər üzrə hazırlanır. Riyaziyyatçı, ədəbiyyatçı, tarixçi və s. Misal üçün, Azərbaycan təhsil islahatı prosesində biz Fransa modelinə, Versal sistemini götürdük. Ona görə ki, Versal Universitetində maraqlı bir fikirlər var idi. İnsanlar əgər müəllim olmaq istəyirsə, gəlirdi Versal Universitetinə, 2 il orada müəllimliyin sirrini öyrənirdi. Yəni, hamı deyir ki, mən müəllim, yox. Müəllim olmaq üçün onun ünsiyyət bacarığı, hazırlığı, münasibətləri, bunları bacarmaq lazımdır, yanaşma lazımdır. Onu öyrənib qutaran kimi dərhal orada dövlət qulluqçusu statusu verilir müəllimə. Və müəllim məktəbə gəlib işləyəndə, orada maraqlıdır, ilk dəfə Respublikada bu yazını mən işləmişəm. 2014-cü ildə bir yazı verdim, mentorluq. O mentor da dövlət səviyyəsində təyin olunur, yəni ictimai əsaslardan yox. Misal üçün, 5 müəllimin, 4 müəllimin bir mentor olur. O daha çox hazırlıqlıdır. O müəllimə metodiki cəhətdən xidmət göstərir və müəllimə tez-tez maraqlanır. Sənin nə ehtiyacın var? Tabii müəllim özünə aid olan bir təcrübə üçün nəsə özü getmir onu dalayacaq. O mentor hazırlayır, gətirir, dinləyir, onun dərsini dinləyir, təşəkkür edir və sonra deyir ki, bax mən bu dərsi belə yox, belə keçsəm, yeni texnologiyanı, mən onu bu cür keçərəm. Sizcə bunu müəllim qəbul etməzmi? Dərhal o sevinir ki, o onun qəbuluna gəlsin, o onun yanında olsun. Düzdür, bizim Respublikamızda da çox böyük bir təcrübə var idi. Azərbaycanda 2 böyük institut vardı. Azərbaycan, deməli, Respublika üzrə müəllimlər təkmilləşmə institutu ilk dəfə və Bakı üzrə də Bakı institutumuz var idi. Sonradan bu, deməli, 2000-ci ildə sonra Azərbaycan müəllimə institutuna çevrildi. Yəni, orada bir əsas diqqət belə idi. Mən istəyirəm, bəlkə də yaşamayacaq. Təhsil Nazirliyi əmr sərəncam verir və s. Təhsil problemləri institutu dərslik və proqramların hazırlanması üçün məsuliyyət daşıyırdı. Müəllimlər keçmiş təkmilləşmə institutu müəllimlər və Bakı institutu o bütövlükdə müəllimlərə metodiki xidmət göstərirdi. Bax, bugün bizim ən çətin cəhətimizdir, nə çatmır bizdə?
Bu metodika xidmətə qarşı olan münasibət. Bu institutlar ləğv olundu. Hansı ki ona çox böyük ehtiyac vardı. Ailələri, fərdlər yox, gəlirdi orada böyük demək hazırlanırdı. Plan əsasında müəllim 5 ildən bir gəlib kursdan keçirdi. Bütün rayonlar əhatə olunurdu. Orada nə qazanırdı müəllim? Bir-birinə ünsiyyət qururdu, təcrübələri öyrənirdi, nəzəri cəhətdən və sonunda müəllim yerinə gedəndə hazır materialla gedirdi. Və metodistlər hər an onların xidmətində idilər. Təəssüf ki, bu hissə indi bizə yoxdur. Çox deyək ki, indi düzə çalışılır ki, yeni bir sistem yaransın, yeni müasir metodist ifadəsi işlənir, müasir müəllim ifadəsi. Müəllim elə həmişə müasirdir. Metodika xidmət də həmişə müasir olub, bugün də sabah da müasir olacaq. Məktəbin uğurunda şagird, müəllim, valideyn münasibətləri vacib rol oynayır. Əvvəl necə idi, indi bu münasibətlər necədir? Sualınız o qədər rahat və o qədər vacibdir ki, bugün bütün cəmiyyəti düşündürən, həm pedaqojiçiləri, həm cəmiyyətin başqa valideynləri, həm də şagirdlər üçün elə bilir ki, bu bir dilemma qarşısına qalmışıq. Axı, niyə belə oldu? Əvvəl necə idi, bugün necədir? Vəziyyət indi necədir? Bugün vəziyyət sözün həqiqi mənasında düşündürücüdür, narahatdır. Biz dayanmadan nə eşidirik? Falan məktəbdə bıçaqlaşma, falan məktəbdə müəllimlə müəllim arasında narahatçılıq, rəhbər işçi ilə təsərrüfat müdiri arasında rüsvayçı söhbətlər və bunların hər biri və valideynlə həm direktor, həm müəllim arasında konfliktlər. Və öz də əvvəllər belə deyildi. İndi hər kəsdə də bir telefon var. Bilərəkdən və yaxud qəsdən, bilməyərəkdən gəlir onu çəkir. Və çəkməklə bərabər onu yayır. Yayandan sonra vəziyyət bir rəkəbdən deyir ki, üzr istəyirəm, bağışını səhv eləmişəm. Axı, bu getdi. Necə fikir formalaşır əslində cəmiyyətdəki, nəyə görə? Üstə gələ ki, müəllimin burada rolu əhəvətsiz də ona görə ki, gərək müəllim dərs dediyi şagirdləri birər-birər tanısın. Onun xarakterini və müəllimin, direktorun, məktəb rəhbərinin mütləq sağ tərəfində bugün psixoloq oturmalıdır. Bəli. Məktəb psixoloqu, çünki əsrimiz psixologiyasıdır. Basit təsəvvür eləyin. Və o qədər bu önəm daşıyır ki, düzdür, onları çox çətin biz o ştatları o vaxt açdıq. Asim Cahangirov idi onda, biz də Banonun direktoru, Təhsil Nazirliyində. Çox az əmək haqları var onların, hədsiz edirdi. Hətta onlar dərs demək də icazə verilmirdi. İndi şükürlər olsun ki, desən, dərs demək də onlara veriblər. Yəni, hər bir şagirdin fərdi haqqında məlumatı olmalıdır psixoloqun. Amma nəzərə alın ki, daha 3000 müəllim məktəbin şagirdi olan məktəb bir psixoloq nə edə bilər? Burada say etibarı da məsələn, ştatlara ciddi fikir vermək lazım. Təbii ki, hər bir məktəbin uğuru idmanındadır, şagirdin də uğuru, o enerjini uşaqlarda sərf edir. İdmandadır. Görün, hər biri, yəni uşaqlar orta məktəbi qutaranda, hələ biz özümüz biz artıq tikiş tikməyi, müəyyən bir model hazırlamaq, biz həmin dərsləri şəkil çəkirdik. Bilirsən, şəkil çəkəndə yaradıcı məşğul olan şagird, insan o dünyanın ən xoşbəxt insanıdır, ən rahat insanıdır. Bəli. O cinayət törədə bilməz. Ona görə o dərslərə ciddi fikir vermək lazımdır. Və həddindən artıq dərslikdə olan qüsurlar, orada elə böyük səhvlər var ki, ona yol vermək olmaz. Bunun üçün bir metodika şura var idi, maraqlanırdı. Bəlkə də indi də bir şey deyim də, təcrübədən imtina etmək olmaz. Bugün Respublikamız azdan çoxdan, bugün ayaqda duran bizim çox təcrübəli təsirçilərimiz var. Biz onların üstündə bir dəfəlik xətt çəkə bilmərik. Biz onların qüvvəsindən gərək istifadə eləyək. O təcrübəni gənclərimizə ötürək. Onlar gənclərin himayədarı olsunlar. Görün biz nə qədər. Çünki xaricdə də mən belə gördüm. Yəni Yuqoslaviyada belədir. Müəyyən dövrdən sonra onlar artıq o məktəbdə bir müşahidəçi kimi çalışır. Amma ona əmək haqqı ödənilir kifayət qədər və o məmnuniyyətlə öz təcrübəsini gənc müəllimə bölüşür. Bax, bu bizim üçün çox önəm daşıyardı. Həm idarə etmədə, həm münasibətlərdə və s. Valideynlər münasibətinə gələndə, bəli, bugün bu ciddi məsələdir. Bəli. Biz heç vaxtı, əgər bir qüsurumuz olardısa belə, biz cəsarət edib ki, evdə deyə bilməzdik ki, biz müəllimdən narazıyıq. Bəzən bu belə idi. Valideyn gəlirdi məktəbə, əgər uşağının bir günahı vardısa, biz deyirdik ki, bunu burada tənbih eləmək olmaz, müəyyən sözlə. Ümumiyyətlə, uşağın üstünə insana baskı eləmək olmaz.
Heç kəs basqını sevmir. Kimsə sevirmi? Xeyr. Ehtiyacımız hörmətə, diqqətə, məhəbbətədir. Hər şey bizə Allah verib. Bunu gərək bir-birinə əsirgəməyək, xüsusən təhsil sistemində olan, o çətin peşədə olan insanlara, rəhbərlik eləyən insanlar, lap yuxarıdan tutmuş aşağına qədər. O müəllimə, o şagirdə, o valideynə gərək bu hörməti, diqqəti, məhəbbəti ayıraq. Çünki onlar olmasa, və bir an mən belə fikirləşirəm də, əgər şagirdlər olmasa məktəb ola bilər. Onlar olmasa məktəb rəhbərləri müəllim ola bilər. Bu məktəblər, bu sistem olmasa yuxarı pillələrdə biz ola bilərik. Əslində bizim varlığımız üçün onlar şərtdir də. Bəli. Ona görə gərək biz onların qayğısını çəkək. Çox sağ olun Zülfiyə xanım, gəldiniz, dəyərli fikirlərinizi bizimlə bölüşdünüz. Nigar xanım, çox təşəkkür edirəm. Əslində mənim üçün çox xoş oldu. Ümumiyyətlə məndə belə bir fikir var ki, kim ki təhsilimizə az da olsa xidmət göstərirsə, inanın bu təqdirə layiqdir. Və bugün o qədər ehtiyacımız var ki, biz tanınmış ziyalılarımızla, müəllimlərimizlə, məktəblə bu görüşlərə çox bir ehtiyac duyulur. Mənə elə gəlir ki, tutduğunuz yol çox düzgün yoldur, uğurlu yoldur. Mən sizə təşəkkür edirəm. Çox sağ olun, var olun.